Birləşmiş Ştatlarda sənədsiz ispan dilli qadınlar çox vaxt insan alverinin qurbanı olur. Ekspertlərin dediyinə görə, deportasiya edilməmələri üçün həmin qadınların kölə şəklində yaşamağa razı olmaları cinayətkarlar üçün bir fürsətdir. Bəzi hallarda həmin qadınlar xidmətçi olaraq işləyir. İşə götürən həmin qadının pasportunu alıb gizlədir və ailəsi ilə əlaqə saxlamağı qadağan edir. Həmin qadınların əksəriyyəti ispan dillilərdir. Heidi Alvarez, Maryland Universitetinin əmək istismarı və insan alveri qurbanlarını dəstəkləyən sosial xidmətlər üzrə SAFE təşəbbüs qrupunun direktorudur. Bəzən sənədsiz insanlar polisə müraciət etməkdən, yardım istəməkdən qorxur. La policía para justicia para ayuda. Birləşmiş Ştatlar Daxili Təhlükəsizlik Departamentinin açıqladığı hesabatda yalnız 2018-ci ildə insan alveri cinayətkar təşkilatlara 150 milyard gəlir gətirib. Ölkə boyu yardım üçün isə 41 min telefon zəngi olub. Kişilərə gəldikdə, tikinti biznesində və ya kənd təsərrüfatında çox sayda qurban görürsən. Qadınlara əsasən ev işlərində və ya qeyri-qanuni masaj salonlarında rast gəlinir. Joe Geronimo Daxili Təhlükəsizlik Departamentinin təhqiqat üzrə katibinin müavinidir. O, sənədsiz mühacirlərin daha həssas olduğunu deyir. Bu, insan alveri ilə məşğul olan təşkilatların istismar sahəsidir. Belə ki, mühacirət statuslarına görə bu insanlar hüquq mühafizə orqanlarından çəkinir. Məhz bunu bir zəiflik kimi qiymətləndirirlər. Sanki şikara çıxırlar. İspanların çoxluq təşkil etdiyi Maryland ştatı Montgomery mahalının yerli millət vəkilləri bu barədə danışmağın son dərəcə vacib olduğunu deyirlər. İnsanlar döyülür, məcburi narkotik qəbul etdirilir, cinsi əlaqəyə girməyə və ya aylarla, hətta illərlə müxtəlif işlər görməyə məcbur edilir. Onların bizim dəstəyimizə çox ehtiyaclar var. İctimaiyyət bundan xəbərdar olmalı, bunları hüquq mühafizə orqanları və ya yerli hökumətlərin diqqətinə çatdırmalıdır. Rəsmilər sosial media ilə də ehtiyatlı olmağa çağırır. Belə ki, onlar mövcud olmayan iş yerləri haqda məlumat yayan kriminal qangsterlərin qurbanına çevrilə bilər.